Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Amerika Birleşmiş Ştatları Ukrayna'ya yeni yardım paketini ilan edecek. Oku24.com haber verir ki, Reuters Amerika Birleşmiş Ştatları rəsmiləri bildiriblər ki, 155 mm'lik silahlar üçün kaset sursatları da daxil olmaqla yardım paketinin sabah elan ediləcəyi gözlənilir. Qeyd olunur ki, Amerika Birleşmiş Ştatları Ukrayna üçün kasetli sursatları seçərkən əsas diqqəti uğursuz bombaların nisbəti aşağı olan mərmilərə yönəldəcək. Amerika Birleşmiş Ştatlarının Prezidenti Joe Biden kasetli sursatların Ukraynaya təhvil verilməsini təsdiqləyib. Bu barədə Amerika Birleşmiş Ştatlarının mediası məlumat yayıb.